Londonda Oxford Universitetinin Nizami Gəncəvi adına Azərbaycan və Qafqazşünaslıq Elmi Mərkəzinin məşhur şərqşünas alim professoru Yevgeni Bertelsin dahi Azərbaycan şairi Nizami kitabının ingilis dilinə ilk dəfə edilən akademik tərcüməsinin təqdimat mərasimi keçirilib. Qərbdə böyük nüfuza malik şərqşünas alim professor Yevgeni Bertelsin dahi Azərbaycan şairi Nizami kitabı 1940-cı ildə çapdan çıxıb. Həmin vaxtdan etibarən kitab nəinki ingilis dilində ümumiyyətlə təkrar çap olunmayıb. Bertelsin dahi Azərbaycan şairi Nizami əsəri Azərbaycan tarixinə, elminə, mədəniyyətinə, irsinə böyük töhfədir. Kitabda Nizami Gəncəvinin həyat və yaradıcılığı araşdırılır, onun yalnız şair yox, dünya şöhrətli filosof, mütəfəkkir olduğu bildirilir. Təqdimat mərasimində bildirilib ki, Oxford Universitetinin Nizami Gəncəvi adına Azərbaycan və Qafqazşünaslıq Elmi Mərkəzinin ilk elmi tədqiqatı olan bu layihənin reallaşması mühüm elmi və ictimai hadisədir. Oxford Universitetinin Nizami Gəncəvi Mərkəzinin Azərbaycan tərəfdən rəhbəri akademik Nərgiz Paşayevanın təşəbbüsü ilə bu akademik elmi əsərin dünya elm adamlarının ixtiyarına verilməsi mümkün olub. Əsər Oxford Universiteti ilə yanaşı Avropanın aparıcı kitabxanalarına paylanılacaq. Kitabın elmi redaktoru və ön sözün müəllifi Oxford Universitetinin Şərqşünaslıq İnstitutunun aparıcı professoru Edmund Herzigdir. O bildirib ki, əsas məqsəd ingilis dilli auditoriyanı tanış etməkdir. Mərkəzin elmi fəaliyyəti elmi əsərlərin tərcüməsi ilə məhdudlaşmır. Azərbaycanda arxeoloji qazıntılar aparılır. Müxtəlif elmi seminar və konferanslar təşkil edilir. Alim Nizami Gəncəvinin adının şərq aləmində böyük rəmzə çevrildiyini, amma qərbdə şairin əsərlərinin çox dərindən tanınmadığını diqqətə çatdırıb. Qeyd edib ki, Yevgeni Bertelsin Nizamiyə həsr etdiyi bir neçə əsəri var və onların da tərcüməsi mühüm əhəmiyyətə malikdir. Oxford Universitetinin Nizami Gəncəvi adına Azərbaycan və Qafqazşünaslıq Elmi Mərkəzinin rəhbəri akademik Nərgiz Paşayeva çıxışında bildirib ki, Bertelsin Nizami haqqında əsərini yazmasından 77 il keçməsinə baxmayaraq, bugünə qədər bu dəyərli nəşr heç bir dilə tərcümə edilməmişdi. Nəşr üzərində Oxford Universitetinin alim qrupu işləyib. Nərgiz xanım Nizamşünaslığın elmi məktəblərinin yarandığını, Peterburq Elmi Məktəbinin görkəmli nümayəndəsi olan Bertelsinə yanaşı, digərlərinin də Nizamini şərh etdiklərini vurğulayıb. Azərbaycan tərəfdən kitaba ön sözü baş nazirin müavini xalq yazıçısı Elçin Əfəndiyev yazıb. Qeyd edib ki, 900 il əvvəl Qərbdə Oxford Universiteti kimi böyük elmi mərkəz yarandı. Elə həmin dövrdə Şərqdə Azərbaycanda qədim elm mədəniyyət mərkəzi olan Gəncədə Nizami dünyaya gəldi. O Oxford Universitetinin Nizami adına Azərbaycan və Qafqazşünaslıq Elmi Mərkəzinin fəaliyyətinin əhəmiyyətindən danışıb. Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə çıxışında Oxford Universitetinin Nizami adına Azərbaycan və Qafqazşünaslıq Elmi Mərkəzinin bugün Avropaya böyük pəncərə açdığını ifadə edib. Bildirib ki, 800 ildən çoxdur ki, dünyada təhlil edilən Nizami haqda ingilis dilli auditoriya bu dahi şəxsiyyət haqda daha geniş məlumat əldə etmək imkanı qazanır. Milli Elmlər Akademiyasına Bertelsin bu əsərinin italyan dilinə də tərcümə edilməsi ilə bağlı müraciət daxil olub. Bir ay əvvəl Oxford Universitetinin Nizami Gəncəvi Elmi Mərkəzinin yaradılmasına və uğurlu fəaliyyətinə görə akademik Nərgiz Paşayeva və Oxford Universitetinin professoru Robert Hoyland Milli Elmlər Akademiyası rəyasət heyətinin qərarı ilə bu il Azərbaycan Respublikasının Nizami Gəncəvi adına qızıl medalına layiq görülüblər. Akademik Akif Əlizadə Nərgiz Paşayevaya Təqdimat Anı adlı albomu və diski təqdim edib. Mayın 2-sində Milli Elmlər Akademiyasının həqiqi üzvü seçilən Nərgiz Paşayevaya akademiyanın diplomu da təqdim edilib. Lamiyə Orucova, Nərmin Abbaszadə, Fərid Həşimov, Elm TV.